Şəhlə İbrahimova 2 noyabr 1961-ci ildə Bakı şəhərində anadan olmuşdu. 1969-1980-ci illərdə Bülbül adına orta ixtisas musiqi məktəbində, 1980-1985-ci illərdə Üzeyir Hacıbəyov adına Azərbaycan Dövlət Konservatoriyasında, 1995-1997-ci illərdə isə Bakı Musiqi Akademiyasının aspirantura şöbəsində təhsil almışdı. Şəhlə İbrahimova 1983-cü ildə Üzeyir Hacıbəyov adına Azərbaycan Dövlət Filarmoniyasında simfonik orkestrdə çalışmışdı. 1997-ci ildə Bakı Musiqi Akademiyasının kamera ansamblı və simli alətlər kafedrasında işləyir. Hazırda simli alətlər kafedrasının müdiri və professorudur. Şəhlə İbrahimova Bakı Musiqi Akademiyasının elmi şurasının üzvüdür. O, Orkestr Repertuarı adlı proqramın Skripka üçün Orkestr Çətinlikləri adlı dərs vəsaitinin və bir sıra elmi metodiki vəsaitlərinin müəllifidir.